Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ağcabədədə qadının qohumu tərəfindən öldürüldüyü məlum olub. Bu barədə Big Aza Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 1962-ci il təvəllüdlü Fəxrəndə İbrahimovanın 2020-ci ilin fevral ayının 23-də Ağcabədi şəhərində yerləşən evinin həyətində ölü vəziyyətdə aşkar olunması faktı üzrə Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması istintaq idarəsinə həvalə edilib. İstintaqla Yevlax rayonunun Vəydilli kənd sakini 1992-ci il təvəllüdlü Cəfərov Seymur Elxanoğlunun 22.02.2020-ci il tarixdə saat 01 radələrində əmisi oğlunun yaşadığı evdə olarkən onun arvadı. Əfsanə Cəfərov ilə yaxın münasibətdə olmasının ifşa edilməsinin qarşısını almaq məqsədi ilə bundan xəbərdar olan sonuncunun qaynanası Fəxrəndə İbrahimovanı çarpayıda uzanıqlı vəziyyətdə yastıqla ağız nahiyəsinə sıxıb qəsdən həyatdan məhrum etməsinə əsaslı şübhələr müəyyən edilib. Seymur Cəfərov 08.02.2022-ci tarixdə Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.